Azərbaycanda 5 ulduzlu oteldə 5 gecə 6 günlük istirahət 2 nəfər üçün təxminən 2000 manata qədər başa gəlir. Yay mövsümü ilə əlaqədar rayonlara dincəlməyi üst tutanların sayı xeyli artıb. Bakının isti havasından uzaqlaşmaq üçün insanlar daha çox ya sərin rayonlarımıza, ya da xaricə üst tuturlar. Araşdırma zamanı məlum oldu ki, bölgələrdə olan 5 ulduzlu otellər heç də eyni ulduzlu xaricdə olan otellərdən qiymətinə görə fərqlənmir. Belə ki, 5 ulduzlu oteldə 2 nəfər üçün bir otaqda 5 gecə 6 günlük istirahət Qəbələdə 1905 manat, Qubada 1665 manat, Lənkəranda 1420 manat, Şamaxıda 1080 manata başa gəlir. Antaliyada eyni xidmət 2075 manata, Gürcüstanda 788 manata, Misirdə 711 manata, Montenegroda 1853 manata, Albaniyada 1700 manata, Dubayda 1410 manata başa gəlir. Qiymətləri, yerləşmə yeri, şəhər mərkəzindədimi, biraz kənardadımı bu qiymətlərə mütləq öz təsirini göstərə bilir. Qiymətlər qonşu ölkələrlə müqayisədə bu qiymətlərə və bundan nisbətən biraz daha aşağı qiymətlərə həmin 5 ulduzlu otellər tapmaq mümkündür. Azərbaycanda ümumiyyətlə 5 ulduz otellər və digər kateqoriya otellərin ümumiyyətlə sayı o qədər də çox olmadığı üçün qiymətlərə də bu tələb təşrif məsələsi öz təsirini göstərir. Bir də nəzərə alsaq ki, hal-hazırda yay mövsümündəyik və qonaqların, turistlərin daha çox gəldiyi mövsümdəyik və bu sıxlıqla əlaqədar olaraq da həmin qiymətlərdə müəyyən qədər qalxma müşahidə olunur. Ekspertin fikrincə, əgər otel sayı artarsa, bazarda rəqabət artar, bu da qiymətlərin daha münasib olması ilə nəticələnər. Həmçinin bəzən onlayn platformaların təkliflərindən yararlanmaq otellərdə nömrələri daha ucuz bron etməyə kömək edə bilər. İnternet vasitəsilə satış kanallarından çox rahatlıqla mobil telefondan belə qiymətləri əldə eləmək mümkündür, amma bəzən bəzi turizm şirkətlərində də xüsusi belə deyək, həcm satışları olduğuna görə onlar vasitəsilə daha uyğun qiymətləri biz əldə eləyə bilirik. Bu xüsusən də xarici səfərlər zamanı tətbiq olunan qiymətləri turizm şirkətlərindən daha əlverişli almaq imkanları olur. Göründüyü kimi Azərbaycandakı otel qiymətləri ilə Türkiyədəki qiymətlər nisbətən münasib olsa da, digər rayonlarla yaranan fərq gözə görünəcək dərəcədə böyükdür. Üstəlik o da nəzərə alınsa ki, bir sıra ölkələrdə 5 ulduzlu otellərdə həm də dəniz mənzərəsi, dəniz kənarı çimərlik, müxtəlif sayda indirimli spa prosedurlar və s. turist üçün əsl istirahətə çevriləcək xidmətlər də mövcuddur. Elə yüksək xidmət səviyyəsi də bəzən daha üstün olur. Lakin təyyarə biletlərinin qiymətləri bir çox insana həmin xarici otellərə getməyə imkan vermədiyindən, vətəndaşlar ən yaxın və daha baha olan yerli 5 ulduzlu otellərdə istirahət etmək məcburiyyətində qalır. Nərmin Mirvaliyev qızı Firuzə Məlikzadə Cəfər Qasımov, İlham Əkələyeva, Xəbər Ertəsi.